Size arıcı vidadinin 100% təbii ve temiz balını teklif edirik. Ekrandaki nömrə ilə əlaqə saxlayaraq elde edebilirsiniz. Çatdırılma pulsuzdur. 22. əsr kanalında hər birinizi xoş gördük, dəyərli izleyiciler. Bu videoda sizi çox mühüm bir təhlükədən xəbərdar edəcəyik. Belə ki, Bakıda və bölgələrdə erməni mahiyyətli şəxslər qəhrəman əsgərlərimizi gözdən salmağa çalışırlar. Az sonra sizə real video təqdim edəcəyik. Hələlik isə hərbi jurnalist Elgün Gəncimsuyun bu barədə yaydığı məlumata baxaq. O real görüntünü təqdim edərək bunları deyib, belə şərəfsizlərin Azərbaycan əsgərini gözdən salmasına imkan verməyib. Əminəm ki, bunlar Bakıda az deyillər. Ötən günlərdə Ağdamda hərbi hissənin qarşısında biri mənə yaxınlaşıb təcili kontura ehtiyac olduğunu deyib pul istədi. 3 manat verdim və hərbi hissəyə girməyib düz keçməli oldum. Kənardan müşahidə elədim. Paşabəyli kəndindən 2 nəfərdən Xındırıstan kənd sakinin olan 1 nəfərdən də pul aldı. Bu proses cəmi 15 dəqiqə çəkdi. Mən hüquq mühafizə orqanlarının əməkdaşlarını səslənirəm. İfşa edin belələrini. Əynindəki formanı müsadirə edin. Qeyd edilir ki, bu kimi hallar təkcə bölgələrdə deyil, paytaxt Bakıda da qeydə alınır. 22 gün yolda qalıb. Amma əslində belə deyil. Hamıdan pul alır, biz də keçən səfər bu adama 20 manat pul verdik ki, yolda qalmasın da, qazidir, əskərdir. İndi yalandan bankomata yaxınlaşır, telefondan danışır, göyə ki, bunlara eşitdirir. Bak, fikir verin. Bəlkə də əskər olmayıb, yalandan əskər paltarın giyinib, sadəcə insanlığa dolandırır. Hamıda yazığı gəlir, yəni biz ən azından insanlıq elədik, keçən səfər 20 manatına pul verdik. Bak, baxın. Özü bu hadisə 4 gün, 5 gün bundan qabaq olub. İndi həmin əsgər paltarındakı qaqaş yenə də oradadır. Nəzərə almaq lazımdır ki, Azərbaycanda 30 min erməni və ermənidən dönmələr yaşayır. Onlar qəhrəman əsgərimizi nüfuzdan salmaq üçün bu kimi əməllərə əl atırlar. Təcili şəkildə hüquq mühafizə orqanları bununla bağlı hərəkətə keçməlidir. Onların kimliyi müəyyən edilməlidir. Bu şəxslərin erməni əsilli olması haqqında müxtəlif fikirlər səsləndirilir. Azərbaycan əsgərini yanlış tanıtmaq istəyən bu şəxslər dərhal cəzalandırılmalıdır. Dəyərli izləyicilər, bu şəxslər əsgərlərimizin adından istifadə edərək pul yığıb insanlarımızı aldadılar. Bu fırıldaqçılıqdan daha çox insanın xəbərdar olması üçün videonu Facebookda, WhatsAppda və başqa yerlərdə paylaşıq. Saxtakarların qarşısını tezliklə alaq. Bu bizim vətəndaşlıq borcumuzdur. Dəyərli izləyicilər, sizə Qarabağla bağlı son prosesləri çatdırmağa davam edəcəyik. Videolarımızı izləmək üçün kanalımıza abunə ola bilərsiniz.